deyir ki, elə bil ki, mal eti kimi üst üste yığılır patoloqa qədər. Bax, bugün özüyle danışmışam. Özüyle söhbət eləmişəm. Deyir ki, bu müharibə deyil, deyir bu mясорубкадır. Sosial şəbəkələrdə yayılan bu səs siyasının dəqiqliyi ilə bağlı məlumat olmasa da, maraqlı detallar olduğu üçün izləyicilərimizin diqqətinə çatdırırıq. Dadıq, salam aydadıq. Ermənilər burada itə dönüblər. O Grişa var deyir, mənim tanışım dostum. O deyir ki, deyir Ermənistanda, deyir Paşinyana arvat gecəklər. Deyir ki, onun kardeşi, o sen tanıyırdın da, o vaxtı burada olurdu. Papovka'da olan şey var, deyir Geborg, Geborg'un atası. Geborg'un atası deyir orada döyüşlədi, deyir zəng eləyir. Onlar danışırlar, onların internetleri var. Deyir ki, meyitleri refrijatora yığıblar Stepanakertin altında, əskərənin yanında. Deməli, o kadar deyir, meyit var, 100'dan çox deyir, refrijator var. Refrijator bilirsən de, nədir, o maşınların, o xaladelik maşınlar. Deyir, maşınsız orada refrijatoru qoşublar, hamısını ora qoşublar. Adı nədir, dizelini, generatoru qoşublar, deyir, meyitler onun içindədir, deyir, yığa bildikleri meyitler. Deyir ki, elə bil ki, mal eti kimi üst üste yığılır patoloqa qədər. Bax, bugün özüylə danışmışam. Özüyle söhbət eləmişəm. Deyir ki, bu müharibə deyil, deyir bu mясорубкадır. Mясорубкадır deyir. Deyir Paşinyanı deyir cırıq-cırıq eləyəcək cəmaat. Cırıq-cırıq. Paşinyan deyir öz şeyində gizlənib. Adı nədir? Bunkerində gizlənib deyir, onu orada-orada qoruyur.